Bakının Binəqədi rayon ərazisində bir neçə nəfərin sürücünü döyməsinin bəzi təfərrüatları məlum olub. Reallıq TV xəbər verir ki, hadisə namus üstündə baş verib. Belə ki, döyülən şəxs təqsirləndirilən şəxslərdən birinin xanımına sataşıb. Buna görə də aralarında mübahisə yaranır. Mübahisə zamanı döyülən şəxs avtomobillə onunla söhbətə gələn şəxslərin avtomobilini vuraraq qaçıb. Təqsirləndirilən şəxslər onun arxasınca düşərək tıxacda saxlaya biliblər. Aqressivləşən şəxslər sürücünü döyməyə başlayıb. Məlumata görə döyülən şəxs TikTok istifadəçisi olub. Sosial şəbəkə vasitəsilə həmin şəxslərdən birinin xanımına mesaj yazıb. Xatırladaq ki, hadisəyə görə 3 nəfər Natiq Mustafa Kamalov, Vahid Cavadov, Nazim Rəhmanov məsuliyyətə cəlb edilib. Onlar barəsində məhkəmə qərarı ilə ev dustaqlığı qəti imkan tədbiri seçilib. Qeyd edək ki, məsuliyyətə cəlb edilən şəxslər ticarətlə məşğul olan şəxslərdir. Daha əvvəl cinayət məsuliyyətinə cəlb edilməyə bilər.